vaxtınız xeyir dəyərli izləyicilər. Bugünkü mövzumuz uşaqların dişi barəsində olacaq, dişləri barəsində olacaq və qonağımız var. Stomatoloq Nigar xanım bizim studiyanın qonağıdır. Ümid edirəm ki, maraqlı bir söhbət alınacaq. Əziz valideynlər, suallarımızı sizin verdiyiniz suallar əsasında qurmuşuq. Əgər hər hansı bir əlavə sualınız olsa, mütləq bizə kommentdə yazın və biz mütləq bərabər o sualları cavablandırmağa çalışacağıq. Nigar xanım, hoş gəlmişsiniz. Çox sağ olun. Dəvətinizə görə çox sağ olun. Böyük, uzun bir siyahı hazırlamışam sizin üçün suallarla. Ümid edirəm ki, vaxt bizə imkan verəcək və bütün suallara cavab verəcək. Nigar xanım, ən birinci və ən çox maraqlandıran sual valideyn odur ki, mənim balacamın dişi nə zaman çıxacaq? Deməli, uşaqlarda biz birinci dişi 6 aydan 8 ay yarımacan gözləyirik. Amma bir yaşında əgər uşağın bir dişi, ən azı bir diş, süd dişi olmalıdır. Bu da norma daxilindədir. Əgər bir yaşına qədər uşağın heç dişi çıxmayıbsa, valideynə tövsiyə olunur ki, pediatrına yaxınlaşsın və ondan hansı bir müayinələr alsın. Balaca körpəmiz var, hələ dişləri yoxdur. Dişsiz damağa qulluq etməliyik biz. Necə təmizləmək olar? Bunu, misal üçün, cunanı barmağa sarıyıb, ilıq suya batırıb, ağız boşluğunu təmizləməliyik. Damağı, yəni ki, cunayla silməklə də. Pasta ehtiyac var? Pasta ehtiyac yoxdur. Sadəcə suyla? Sadəcə ilıq suyla, bəli. Bilirəm ki, bir çoxunuzun diş çıxarma prosesi qorxudur. Yəni, balacanın ilk dişi çıxarkən o onu ağrıdacaq deyə çox narahat olursunuz. Gəlin həkimimizdən soruşaq. Diş çıxarma prosesini ağrılarını azaltmaq üçün nə etmək olar? Təbii ki, mən də valideyn olaraq həmişə istəyirdim ki, uşağın hansız ağrılarını azaldım və yaxud da yüngülləşdirim. Amma bizim bu təbii prosesdir, diş çıxmalıdır. Bu ya ağrılı olur, ya ağrısız olur. Hər kəsdə fərqli olur. Ona görə bəzi uşaqlarda hətta hərarəti də qalxır, temperaturu yüksək olur. 38-39 dərəcəyə can qalxa bilər. Bəzi uşaqlarda heç qalxmır, bəzi uşaqlarda 37-3-37-5 olur. Biz valideyn kimi necə rahatlaşdıra bilərik uşaqları? Təbii ki, ağrı kəsicilər var, hansı ki verə bilərik, amma nə qədər biz verəcəyik ağrı kəsiciləri? Bir gün, iki gün deyil, daha uzun müddətdə ola biləcək. Hərdən sürür, bəli. Ona görə bir dəfə ilə haradasa çox narahat olan günlər bəlkə də verərik. Bir də ki, valideynlər var hansı ki xoşdur. Siz də bilirsiniz, dərman vermək. Bəzi hallarda xoşlanmır. Və o gellər hansı ki var, onlar ağrı kəsici deyil, onlar sadəcə keyidici gellərdir. Onlar az müddətli rahatlaya bilər uşağı. O da yəni ki, çox belə uşaq üçün çox boy fərq etmir. Mən misal üçün məsləhət görərdim belə bir vasitələrin istifadə olunsun, uşaqlara verilsin ki, yəni damağa toxunsun, biraz rahatlansın. Uşaq bu belə silikonovi oyuncaqlardır. Hansı ki, misal üçün, hətta soyuducuya buzluğa qoyub, buz şəklində olub, yəni ki, ağızda çeynəyərkən o uşaq o ağrılı yeri buzladır və deməli, ağrısı kəsir. Ona görə, kəsməsə də ağrısı, demək olmaz ki, kəsir ağrısı, amma ki, ən azı onu rahatlayır, ağrını azaldır. Və ona görə uşaq özünü daha rahat hiss edir. Və bəzi valideynlər soruşa bilər ki, bəs bu buzdur, uşaq xəstələnər və s. Amma ki, bu o qədər nazik olur birincisi, sonra o qədər ki, uşaq bunu nə udur, yəni ki, boğazına təsir eləmir. Ona görə sadəcə yerli təsir olur. Bu əriyənəcən, yəni ki, ona yəni, soğuq deyə bilməz. Ona görə bu sadəcə damağı buzdadıb və öz ağrını yüngülləşdirmək funksiyasını yerinə yetirir. Nəhayət ilk dişimiz çıxdı. Nigar xanım, bəs biz bu dişlərə necə baxaq, necə qulluq edək? Ağız boşluğunda diş varsa, deməli ona qulluq etmək də lazımdır. Birinci diş çıxdıqda artıq biz onu təmizləməliyik.
Neyle təmizləyək? Neyle temizliyik? Onu, misal üçün, təbii ki, cürbəcür fırçalar var və birinci fırçanı biz necə seçməliyik? Birinci fırçanı biz başlığın balaca seçməliyik, amma ucluğun biraz böyük seçməliyik. Niyə görə? Çünki ucluğun axı maması tutacaq. Ona görə başlığı balaca olur və qulpu böyük. O zaman ki, uşaq böyüyür və özü artıq dişlərin fırçalamağı bacarır, o zaman biz artıq başlığını da balaca seçib, qulpunu da balaca seçə bilərik. Bu belə. Standart bizim istifadə etdiyimiz şotkalara keçid eləyə bilirik də belə çıxır. Yox, standart şotkaları o zaman keçirik ki, daimi dişləri keçəndə dişlər tam böyük olmalı. Çünki onların başlığı kifayət qədər böyük olduğuna görə kiçik uşaqlara narahat olur və onlarda kusma refleksi əmələ gəlir və onlar negativ emosiyalar yaşayır deyə ona görə fırçalama prosesini. Bəli. Fırçalamağa xoşlanmırlar. Ona görə biz onu qarşısını almaq üçün gerek əvvəlcədən başlığı balaca olan şotkaları seçək. Fırça barəsində biraz məlumat verdik. Bəs pastalar necə? Pastaları valideynimiz necə seçsin? Pastaları biz yaşa uyğun seçirik. Deməli, satışda 0-dan 3 yaşına can, birinci pastalar 0-dan 3 yaşına candır. Sonra gedir 3 yaşdan 6 yaşa can, sonra gedir deməli məktəb devri və artıq sonra yəni böyüklər üçün pastalar. 0-dan 3 yaşına qədər pastalar ftor tərkibli deyil. Bunu niyə görə ediblər? Çünki ftor çox miqdarda ziyandır, siz bildiyiniz kimi. Uşaqlar da, bir də görürsən, özləri anasız, valideynsiz yəni ki, götürüb istifadə edə bilərlər, hətta yiyə bilərlər. Yəni, hansı bir qəza baş verməsin deyə bu pastalara ftor qoyulmur və istifadə olunmur. Ona görə valideynlər hərdən soruşur ki, ay, mən zəng vururlar ki, mənim uşağım pastanı utdu, haradasa burada nəsə ola bilərmi, hansı bir qaza. Mən soruşuram həmişə ki, hansı pastadan istifadə edib, nə qədər və yaşına uyğundurmu? Və əgər bu uyğundursa, yəni ki, heç bir qorxuluğu yoxdur. 0-3 yaşa qədər diş pastasında ftor yoxdur. Pasta dadlı olsa da, uşağımız onu utsa da, bir qorxulu vəziyyət yaranmayacaqdır. 3-6 yaş arasındakı uşaq üçün olan pastalarda ftor var. Bəli, 3-6 yaş arasında ftor var, amma az miqdardadır. Hətta onu bütün tübükün uşaq hissə, yəni heç bir ziyanı olmaz. Sadəcə uşaqlara böyüklər üçün olan pasta, ən çox ftor tərkibli pastalar o məktəblilər devrində, məktəblilərə aid olanlardır, o yaşda uşaqlara. Bəs o ftor, ümumiyyətlə tərkibində olan ftor nəyə görə məktəbli yaşında məhz istifadə olunur? Çünki məhz o devirdə biz deyirik ki, 6 yaşdan 9 yaşına can təzə çıxan dişlər daha çox olur. Əslində 12 yaşına can biz bilirik, hətta hərdən 14 yaşına can. Və biz bilirik ki, təzə çıxan dişlərdə mina çox zəif, rusca deyilə nizrela emal, yəni ki, yetişməmiş minadır. Və o, onun keçirtmə qabiliyyəti çoxdur deyənə, o qidalardan olan turşuları çox keçirdir və kariyəsə daha az davamlı olur. Onu bərkitmək üçün, o kal minanı yetişdirmək üçün o ftor bizə kömək olur da. Ona görə o pastaları istifadə eləməyə daha çox tövsiyə olunur. Nigahan, düzdür, mövzumuz uşaqlardır, amma mənə maraqlıdır. Məsəl üçün, siz dediniz ki, minə üçün lazımdır ftor. Amma mən özümə alsam pasta, yəni böyük adam, 18 yaşından yuxarı birisi pasta alarsa, yəni əgər ftor mənə lazımdır, yoxsa yox. Məsəl üçün, valideynlərimiz də var, analarımız var, hamilə qadınlarımız var. Onlar necə seçsinlər pastanı?
Elmi tədqiqatlar var ki, futur 18 yaşdan sonra minaya sovrulur. Ona görə biz böylərə futur tərkibli pasta almaq mənası qalmır. Bizə daha məsləhətli olar bioaktiv kalsi tərkibli pastalar, hansı ki daha məqsədə uyğundur, daha xeyirdir, daha bizim dişlərimizə kömək, dəstək ola bilər. Doktor, valideynlərimiz üçün daha bir həyəcanlı dövr var, süt dişlərinin çıxması və əsas dişlərinin əvəz olunması. Süt dişlərini necə çıxartmaq lazımdır, yoxsa yox? Bu çox vacib sualdır. Niyə görə? Çünki bizdə belə bir anlayış var ki, əgər bu süt dişidirsə və burada bir xarab olan bir yeri varsa, onu müalicə etmək lazım deyil. Niyə görə? Çünki onsuz da o dəyişəcək və lazım olmayacaq. Daimi diş onu dəyişdirəcək və hər şey normada olacaq. Amma biz bilmirik. Çünki bu necə olacaq? Vaxtından tez çəkilsə süt dişi. Niyə görə? Çünki süt dişi daimi dişinin yerini saxlayır və vaxtından tez çəkilən süt dişi gələcəkdə daimi dişlərin düz, normal yerində çıxmasına mane olur. Niyə görə? Çünki əgər bu diş süt dişi yoxdursa, yandakı dişlər onun yerini tutur və altdan çıxan daimi diş sadəcə yer tapmayıb, çənədə qala bilər, əyri çıxa bilər və ayrı belə fəsadlar ola bilər. Gələcəkdə ortodontik problemlər, valideyn üçün əlavə bir əziyyət, uşaq üçün əziyyət ki, ortodontik müalicə almalıdır və bu sıralamanı təzdən düzəltməlidir. Ona görə vaxtından tez süt dişi çəkməyə mən tərəfdarı deyiləm, məsləhət də görmürəm. Yəni, əgər karies varsa, onda mütləq yəni, süt dişini müalicə etmək lazımdır. Bəli, çox vaxtda yəni ki, onları müalicə etmək lazımdır. Hələ hal olur ki, artıq kariesi var, amma o qədər tərpənir diş ki, onu artıq çəkmək olar. Və lazımdır. Niyə görə? Çünki artıq o damaqda dayanmaq kifayət qədər. Bu təbii bir prosesdir. Yəni ki, o hansı bir yaş dövrü çatanda təbiət Allah elə yaradıb ki, yəni ki, özü-özünə düşməlidir. Bəs doktor deyirsiniz, özü-özünə düşməlidir. Məsələn, kariyesi yoxdur, diş zamanı gəlir və artıq laxlayır. Bəs indi, məsəl üçün, kariyesi yoxdur, amma laxlayan dişdir. Biz gələk sizin yanınızda uşaqla, yoxsa necə edək? Evdən mi çıxardaq? Nənələrimiz necə edirdi? İp bağlayırdı, qapıya bağlayırdı, dartırdılar. Mən, misal üçün, həmişə pasiyentlərə deyirəm ki, əgər uşağa əziyyət vermirsə, hətta laxlayırdı diş. Və heç bir şikayətləri yoxdursa, onu yəni ki, gəlib həkimdə çıxartmaq ehtiyac yoxdur. O, özü-özünə onsuz da düşəcək. Əgər hansı bir şikayətləri varsa, misal üçün, patientlər valideyn deyir ki, uşaq, misal üçün, narahatdır, daimi o diş onu incidir. Biz baxırıq ki, deməli, yaş dövrü də elədir ki, artıq bu diş, daimi diş artıq aşağıdan gəlib və bunu o qədər laxladır ki, bu çıxmalıdır. Və yaxud da ki, iltihablaşmış dişdir, o qədər əriyib ki, kötükləri, o qədər laxlıdır ki, yəni ki, bunun müalicəsi bu anda çəkməlidir, çəkilməlidir. O anda ki, misal üçün, kariyesi var, amma ki, diş laxlamır, onda biz müalicə eləməliyik. Amma ki, əgər biz görürük ki, laxlıdır və şikayəti var, əgər evdə çəkə bilmirlərsə, yəni ki, bəzi uşaqlar, özünüz bilirsiniz ki, həkimə getmək xoşlanmırlar, çünki diş həkiminə hansı bir ağrı gözləyirlər. O zaman da təbii, mən həmişə deyirəm pasiyentlərə, mən sənə bir həftə verirəm. Özün çəksən, yaxşı. Çəkməsən, gələrsən, mən sənə kömək eləyərəm. Bəs necə edək, məsəl üçün, əgər bugün mənim qızıma çəkmək lazımsa evdə, mən necə edim? Mən, misal üçün, belə bir kömək həmişə təklif edirəm valideynə. Çünki əgər tərpənən diş varsa, uşaq artıq görür ki, hansı bir qırağı damaqdan ayrılıb,
və görür ki, yəni ki, ayrılmış hissəsi var. Mən deyirəm ki, gəl ölçək görə, valideynə də deyirəm ki, belə bir oyun oynaya bilərsiniz evdə. Yəni, flos götürüb diş sapıda, ona bir halqa belə bağlayıb və dişin üzərinə qoyaraq onu ölçə bilərsiniz ki, nə qədər qalıb orada yeri ki, damaqdakı hissəsi. Və bu halda adətən orada heç bir hissə qalmır. Sadəcə o damağı belə biz sıxdıqca, damaq da sıxılanda dişi itəlir və ağrı hissi olmur. Çünki damaq sıxıldıqca, yəni ki, uşaq ağrı hiss eləmir də sıxıldığına görə. Hansısa hissiyat olur, amma ki, ağrı hissi olmur. Və bunu sıxdıqca bir də görürsən, sıxırsan və diş yəni ki, qalır, ya bunun içində qalır, halqanın içində, ya da ki, görürsən ki, atlanıb düşür. Yəni, o bir kömək olur. O qədər sevinirlər, gəlirlər ki, mən misal üçün həkim çıxartmadı, özümüz çıxartdıq, heç də incitmədi. Düzdür, o bursa hallar olur, hansında ki, lazım olur həkimin köməyi. Yəni ki, bu da təbii bir şeylərdir. Sizi görmüşkən, bir patientin barəsində məlumat alım. 2-3 gün öncə bir uşaq gəldi yanıma, onun ağzında, damağında 2 sıra diş var. Süd dişləri və daimi dişləri. Amma ki, süd dişləri heç yerindən tərpənmir. Bərk damaqda oturub. Biz belə uşağa, düzdür, mən stomatologa yönəltdim, sizə yönəltdim, amma bilmədim ki, nə tövsiyə edim. Bu halda süd dişlərinin çəkilməsi sırf göstərişdir. Yəni, burada valideyn fikirləşməlidir ki, 2 sıra diş norma daxilində deyil və süd dişləri mütləq çəkilməlidir ki, gələcəkdə daimi dişlər yerində dursun və okklüziyanı pozmasın, diş sırasını pozmasın, gələcəkdə ortodontik müalicəyə ehtiyac qalmasın. Dəyərli izləyicilər, APATV uşaq qidası barəsində kanal olduğundan qısaca son olaraq qida barəsinə toxunmaq istəyirəm. Unutmuruq ki, balacanın rasionu tərəvəz və meyvələrlə zəngin olmalıdır. Sərt qida yeyə biləcək yaşda olan uşaq sərt meyvə tərəvəz yesə daha yaxşı olur. Ona ki, sərt qidalarla uşaq öz dişlərini təmizləmiş olur və ümumiyyətlə diş və damaqlarımız üçün o daha xeyirlidir. Duru qidaları yiyən uşaqlar bir məqama toxunmaq istəyirəm ki, valideynlərimiz axşam saatlarında şirin su, şirin çay verib uşağı dişlərini fırçalamadan yatızdırırlar ki, bu da diş minəsinə çox ziyandır. Hətta siz ətrafınızda elə bir balaca görə bilərsiniz ki, hətta çox körpə yaşında belə balaca görə bilərsiniz ki, ön dişləri, ön 4 diş yuxarıda tam kariyesə uğramış olur. Bu da əksər hallarda uşağın şirin su, hətta süni qida alıb yatmış vəziyyətdə olan dişləri təmizləmədən yatızdırılan uşaqda da belə xoşa gəlməz bir vəziyyət olar və mən düşünürəm ki, hər bir uşaq üçün stomatologa getmək biraz stres ola bilər və təsəvvür edin ki, əgər balaca bir körpədir və onun dişləri ağrıyırsa. Buradan qidaya diqqət edəcəksiniz, şirin maye verməyəcəksiniz, şirin su verməyəcəksiniz və mütləq olaraq dişlərini fırçalayacaqsınız. Kariyesi olan bir balacanız varsa, dişində narahatçılıq varsa mütləq həkimə müraciət edəcəksiniz və buradan son olaraq sizə demək istəyirəm ki, valideyn də öz ağız boşluğuna diqqət etməlidir. Əgər dişlərində hər hansı bir narahatçılıq varsa, hökmən özü də həkimə müraciət etməlidir və karyoz dişlərini təmir etməlidir. Ona görə ki, biz öz övladımızla çox qısa bir yaxın kontaktdayıq, onu öpürük və bizim ağız boşluğumuzda kariyes ki, infeksion bir prosesdir. Dişlər ağız boşluğumuzda olan xoş olmayan mikroflora balacamıza keçə bilər və onda da kariyes yaratma ehtimalı ola bilər. Son olaraq Nigar xanıma təşəkkür etmək istəyirəm bura gəldiyi üçün və bizim valideynə, dəyərli valideynlərimizə qısa son bir tövsiyəni etmək istəyirəm. Nə edək ki, dişlərimiz sağlam olsun? Təbii ki, təmizlik. Deməli, yatmamışdan əvvəl mütləq bütün uşaqlar, böyüklərdə təbii, təmizləyib sonra yatağa getməyin. Məsləhət görürəm. Və səhər durub əvvəlcə əl-üzünü yusurlar da uşaqlar. Sonra səhər yeməyi yiyəndən sonra mütləq fırçalayıb sonra günün davam etsinlər.
Hətta xaricdə misal üçün deyirlər 3 dəfə də yumaq daha yaxşı olar. Amma ki ən azı 2 dəfə tövsiyə olunur. Səhər və axşam. Niyə görə? Çünki səhərlər adətən uşaqlar təmizləyib məktəbə gedirlər. Orada hansı müddət deməli ağızlarına yemək getmir. Və gecə vaxtı yatmamışdan qabaq yuyanda deməli dişlər təmizlənir və 8 saat yatma dövründə, yəni ki, onlar təmiz qalır və pastanın xeyirli mineralları onlara deməli kömək olur, dəstək olur. Bir də əgər siz dişlərdə hansı bir ləkə və yaxud nahamarlıq görürsünüzsə, onda həkimə müraciət edin. Sizə sağlam dişlər və sağlam təbəssüm arzu edirəm. Thank you.